11 iyul Ümumdünya Əhali Günüdür. Birləşmiş Millətlər Təşkilatının yaydığı hesabata əsasən, hazırda dünyada 8,2 milyard insan yaşayır. Qurumun proqnozuna əsasən, dünya əhalisi 2080-ci illərin ortalarına pik həddinə çatacaq, təxminən 10,3 milyard nəfərə yüksələcək. Xatırladaq ki, dünya əhalisinin ömrünün vaxtsız sonlandıran xəstəliklər siyahısı da açıqlanıb. Ümumdünya Səhiyyə Təşkilatının və Our World in Data saytının rəsmi açıqlamasına görə, siyahıda az fərqlə birinci yerdə işemik ürək xəstəlikləri, ikincidə isə insult dayanır. Hər ikisi 10 milyona yaxın insanın həyatına son qoyur. 3 ilə 4-cü pillələrdə isə hər il 4 milyona yaxın insanın ölümünə səbəb olan xroniki obstruktiv ağciyər xəstəlikləri və aşağı tənəffüs yollarının infeksiyaları yer alıb. 5-ci yerdən 10-cu yerə qədər olan xəstəliklər illik 2 milyon insanın həyatına son verir. Bunlar traxeya, bronx ağciyər xərçəngi, Alzheimer və digər demensiyalar, ishal, şəkərli diabet və nəhayət 10-cu yerdə böyrək xəstəlikləri.